Salam, salam değerlən vətənlər, salam Azərbaycan xalqı. Bugün videomuz, video rolikimiz bir balaca uzun olacaqdı və şok sensasiya. Bir cinayət işinin üstü açılacaqdı bugün və qatillərin kim olmağını sübuta yetirəcəm. Daha doğrusu Maqsud Mahmudov yetirəcək. Mən sadəcə olaraq aparıcı qismində, yəni iştirak edirəm kanal rəhbəri kimi, siyasi bloger kimi. Maqsud Mahmudovsa Elmar Hüseynovun əsl qatillərinin adını açıqlayacaqdır. Maqsud Mahmudov sensasiya, şok. Bunlar kimlərdilər, nədilər, nəçidilər və s. Öncəliklə deyim ki, kanala abunə olun, dəyərlən vətənlər, dəyərli Azərbaycan xalqı və bəyənin və paylaşın. Deməli belə, İstəyirsiniz başlayaq. Yaxın oturun, biz başlayaq. Mən Maqsud Mahmudovun şəklini qoyuram artıq efirə, eşidəcəksiniz. Üz formasını isə dəyişirəm. Sonradan qoşulan insanlar olsa, görsünlər ki, söhbət nədən gedir. Təxminən 13 dəqiqəlik bir səs yazısıdır. Mən indi o səs yazısını dəyərlən vətənlər, dəyərli Azərbaycan xalqı verirəm efirə. Buyurun. İndi isə biraz səsin artırım. Vallahi şükür, yaxşılıq, salamatçılıqdır. Maksud, səndən bir şey demək istəyirəm. Elə problem mövzuya bir şey kimi keçmək istəyirəm. Sən keçən dəfə bir dənə söhbət eləyəndə, orada Hacı Məmmədov məsələsi bizdə o 40-neçənci videoda bizdə yarımçıq qalmışdı. Mən onu sadəcə arxasını öyrənmək istəyirdim, o Hacı Məmmədov teması. O barədə nə var, nə yox, nə bilirsən, nə bilmirsən. Bu dəqiqə bilərəm, buyur. Deməli, 2005-ci ildə mən dediyim sözdə özüm bilirsən ki, heç vaxt yalan ola bilməz, heç vaxt yalan olur biraz. Ki, bunu yalan danışıramsa qənimət zahidə təsdiq edə bilər. 2005-ci ildə, qardaşım, mən Bayıl həbsxanasındaydım, 5-ci korpusda. Qənimət zahid də orada idi, biz qənimət zahidlə salam verək ki, biz oradadır. Zakir Nəsirov MVD-də cinayət axtarışın MVD-də cinayət axtarışın rəisi onun mavini var idi Kamil Sədrədina və iki dənə keçim var idi deyəcəm bunlar kimdə görsənə halardan danışacağım Aşreyman deməli keçənin birinin adı Hüseydi birinin adı Aslanbek bu Musa ilə Aslanbek görsən kim idi qaqaş bu Beynalxalq Bank Zamirə var idi Zamirə Cahangirin arvadını bunlar Oğaz Cahangirin arvadına uğramışdılar. Cahangirin, mən sənə elə şeylərə danışacaq. Yalan deyirəmsə, qoy çıxsınlar da bir yerdə çıxsınlar ki, bu zamirəni uğrayıb, zamirəni uğrayıb. Çünki bunun pul istəyirdilər. Deməli, o vaxtda, deməli, Cahangir, Azal qöfəsəm saldım. Beynəlxalq Bankın müdürü Cahangir, şeylə dostluq edirdi İlhamla. İlhamla möhkəm dostu idi bunlar. Deməli, qardaş, Aslanbek deyir ki, pulu gətirib vermişdilər Hüseynə də. Arvad getmək istəmirdi. Deyirdim, niyə? Arvad vurulmuşdu buna. Bu da Mehribanın padruqası idi. Deməli, Zahangirə çağırıb ki, qeyrətin olsun, ayıbdır. Mən sənə olanı deyirəm də, qoy yoxlasınlar o vaxtki tarixdə həmin adamlarla mən bir yerdə olmuş. O ölüm korpusu idi. Bayıldır 5-ci korpus ölüm korpusu idi. Şəxsən prezidentin nəzarətində tutulan adamlar idi. Mən Əli İnsanovla da orada tanış olmuşam, Axsaqqalla. Deməli, Fərhad Əliyev də orada olub, həmin bax bunlar da olub. Deməli, Hacı Məmmədov. Deyirsən ki, nə bilir? Hacı Məmmədov kim olub? Şəxsən MVD-nin, qardaş, cinayət axtarışın idarədə rəis mavini olub. Gör, mən sənə nələri danışacaq, tüklərin biz olacaq. Bu uğraş var, gey, Ramin Yusupov. Ramin Yusupov. Bilmirəm, deməli, bu gör necə pürüd gedir. O vaxt, hamını tutdular. Ramin Yusupov tutmadılar ki, gör, Ramin Yusupov xəbər yoxdur. Necə ola bilər ki, kimdir? Heydən killeri, açıq deyirəm də, qoy gəlib tutsun mənə yalan deyirəmsə, Heydən Əliyevin killeri olub Hacı Məmmədov. Bunu necə ola bilər? 2005-ci ildə Hacı Məmmədov bu tuturlar, ancaq KTB işləyir, Eldar Mahmud
Çünkü Hacı Məmmədov orada kalırdı, orada. Hacı Məmmədov güclü rəssam, Hacı Məmmədov güclü rəssam olub, güclü rəssam olub. Qəsdən saxlayırlar və bütün akillər olub da, bütün əməliyyatları danışırdı Eldar Mahmudov. Eldar Mahmudov da onu bittə çəkirdi. Və axırda bunu yalandan göndərdilər üçüncü qalına, ki özünü orada astı, öldürdü. Həmin çəkişlərdə də İldar Əliyev də olub. İldar Əliyev də MTN işində tutulanda qayıdıb xəbər göndərdi Göysaylı. Xəbər göndərdi ki, Eldar Mahmudov hər şeyi çatdıracaq. Və gecə göbə özünü astı öldürür kamerada. Və bunları bir yana qoyaq. Deyirəm sənə ki, bu monitor jurnalı var idi ya. Elmar Hüseynov'da. Elmar Hüseynov'da. Bəli. Niye göre onun qətlini belə açılmağında kimin üstü onu attılar? Aha. Yalandan ki, Gürcistan Teymuraz adında biri var idi. Eynola Fətullah evde getdi, onu axtardı. Orada görüşdü, ondan gizli şəkildə çəkdirdi. Mən də evde şəkil olur, gizli şəkil verəcəm sənə. Atdılar ki, göstər Interpol göstər Teymurazda başları. Teymuraz açıqabı Gürcistan vətəndaşıdır. Gəzirdi, deyirdi, bunu mən eləməmişəm. Qaydın bir dənə köhnəli tarixi Hacı Məmmədov Sultanəlidir. Bu Ramin şərəfsiz bir sərə deyəsəm var. Hacı Məmmədov Sultan qayıt dedi ki, o zakazı mənə monitorun Elman verdirib ölümünü. Fərhad Əliyev. Fərhad Əliyev bilirsən hansı Fərhad Əliyev? Allaharlı ekonomi nazir var idi. İqtisad nazir. İqtisad naziri. Bir baxın da, açın baxın, o mənə verdirib bu ölümü. Və onun gülələməsi, ona da zakazı Cəlal Əliyev verib. Cəlal Əliyev. Bunlar hara fırladılar bu söhbəti? Düzdür, mən çox ağır söhbət edirəm və bu söhbətin dalında dayanıram. Çıxsınlar promo canlı yayını, mən onları çıxım. Çünki Aslanbek məndən bir kamerə dolu. Kamil Sədrəddinov var idi. MVD-də cinayət axtarışında rəis müavinə, o da oradaydı. Hamısı məndən bir kamerə dolu. Şəhə qayıtdılar, dedilər ki, ay Allah, cinayət axtarışının rəisinə. Qayıtlar dedilər ki, sakit qoy sənə ömürlük verəcək. Bir müddətdən sonra sənə bıraxacaq Zakir Nəsirovu. Zakir Nəsirovu 8 adam o işdə ömürlük iş aldı. Zakir Nəsirovu bıraxdılar. Necə olur Eldar Mahmudov quldur. Heç də mən xəbər yox. Onu tutmurlar. 15 adamı tuturlar hamını. Eyni period 2005-ci ildə olmuşdu. Necə ola bilər? Ramin Yusufov heç də mən xəbər yoxdur. İdarəsində kitlələr var. Deməli, monitor jurnalının ölümündə Zakarşki gibi bilir. Orada indi sən bilməzsən, bəlkə bir cavansan da, Rövşən Əliyev adında kriminalist var idi. Kriminalist. Görsən nələri deyirəm, ha? Bunların hansısa mənə Aslanbeklə Musa danışıb, öldürməklərinə kimi danışıblar. Zakazı da Fərhad Əliyev verib. Amma ortadan süzdürdülər hamısını. Deməli, Rövşən Əliyev var idi, kriminalist. Respublikanın kriminalisti. Girir Ramin Yusufov yanına ki, mən izə düşmüşəm, monitorun öldürəni, bilirəm ki, kimdir. Hələn bunları tutmuyorlar, eşitirsən qardaş. Eşitirəm, bəyəm. Mən gedirəm bunu Heydar Əliyevə məruz edirəm. Ramin Yusufov işindən çıxır, qapısına çatanda ağzından 3 tane granatı öldürdülər. Kriminalisti. Əlbəttə Rövşən Əliyevlə faktla danışıram. Bu çıxsın birincisi ki, Maksim yalan deyir bunu. Girirlər. Şeyin yanına deyir ki, adı nədir? Ramil Yusuf. Ramil Yusuf. Mən atıram şey işin üstünü. İdarənin rəisi kildir. Hazım Əmmədov edeyim hamısını. Deyib səs eləməkdən, deyib xaiş edirəm. Mən prezidentə yoxsa gedib məruz edəcəm. Qarabağa deyim, bunun sanksiyasını verib tutsunlar. Deyib arxeyin o, bu dəqiqə məruz edəcəm. Evinə satanda ağzından 3 dənə güllə atdılar. Onu öldürdülər blokunun altında. Bugün gene çok bağlı kalıp, necə bağlı kala bilər bu? Necə bu bağlı kala bilər de? Yalandan Fərhad Əliyevə başka işlerini attılar türmeye. 7-8 yıldan sonra çıxartlar ki, işin üstü bağlansın hamısı. Çünkü Maksud çok şeyleri bilir. Bugünkü gün, sen bir beğenin kardeşler, beğenin. Ramin Yusufov kardeşinden yaşam. Tanıyanın kardeşi kimdi? Adı hallanmak, düzdü mü? Ramiz Boğun kardeşim bu general mayor MTN'de Ankitor'un idaresinin reis muavinidir. Kimdir? Mütəllib Yusupov. Köhne
neresi maksud? PKB'nin müteahhitliğim usubu. PKB'de yasama oranı PKB'nin... Ya indi. Bugünkü gün Halhaz ve DTK'da antiterör idaresinin reis mavini. General mayor. Müteahhit usubu. Yadva bir şeye salacağım. Yadva gelip bir aralığını vurmak istediler. Şehter kıyabanda Heydar Ege'de saldırdılar. O düzdü ki Rami Yusufov sadece siz güle güle kaçtın ne kadar ben varam Rami Yusufov çıkar bilmez. Nasıl suçetlere? Çünkü Rami Yusufov elinde olan kirlilerle Heydar Ege'nin şahsı veren adamları ortadan göçüştürürdü. Ve o kirlilerin destesi Hazım Enmedalı'ydı. Ve bunlar farklı. Hansını yalan değilse çıksınlar düşünler Maksud Mahmudov yalan değil. Her bir zaman demede hazır bunlarla. Bunlar asıl tutmamış şeyler var ya. Bunlar ne danıştılar ha bunlar? Rami Yusufov. Fesveden çıktı bir şey yattan çıktı bunlar. Harbiden yattan çıktı. Senin elin kanı kimi yok. Boğazı kimi senin elin kanın içindedir. Senin oğlun ne bildi ki bugünkü gün MVD'de General Leytinant İstintak İdaresi'yle Tehkat İdaresi'nin reisiydi. Ne poktu. Bunların Ramiz o, Koza Bazel'in oğlu general mayor, birinin oğlu general bunlar için yazdı. Allah rahmet eylesin Hazrat Fanıf seni. Bilseydi ki general biri tüy heç ne olur. O şehitler, o şehitler kanlı heykenden durup kaçardı. Katı cinayetkarların balaları hangisi bugünkü gün generaldı? Bu yüzden işte de bala general, bala heyderde bala generaldı. Olar olar, ne desen olar. Neyin ki generali? Başka prezident zat da oldu ile. Ben diyenler, ben diyenler deyip sana Aksan Birlik'le Musa deyirdi ki Zamire'ni o kadar kayırırdık ki kaçmış. Hoşu geldi, duşa gelmek istemiyordu. O da beynalar. Ondan sonra olanı dilendi. Sağ olar, kaçıp indirsinler. Şimdi kulağı alsın. Dikkatler. Monitörün yine kimi üstünü açmıyorlar. Monitörün üstünü açmıyorlar. Gönlüyüz açmışlar üstünü. Hazım Ahmet'e su da banmadı ya ona. Dedi Ferhat Erdiğim bana zakaz verdirip bunu var. Ben Cahal'dan zakaz alıp Cahal'a verirler. Bitir. Ne olur hamını payıda bitirler ama Hazım Ahmetoğlu 14 değil. Demek 2005'te tutuldu Karakemer ameliyatı. 2017'ye kimi 12 yıl bu adam PKB'de kaldı alsa. Bu görünümlü zona da göndermedi ama bilirsen niye? Çünkü açık her şeyi danışırsaydı. Aslında gönderdiler top zona. Hem bilir ki Bakı'da top zon, 3. zon. Ölüm makinası da özünü astı ki Hazım Ahmet öldüren ise de 2006'da öldürerdi, 2007'de öldürerdi, 2008'de öldürerdi. Ve bütün evlerin olduğu çetesi Hazım Ahmet'in çetiyoşuyla getirdi. Bak bunlar da kardeş. Ne kadar ben sonra burada açık aydın ki evlenirim. İlham Aliyev, Moskova Zırasan. Sen ol İlham Aliyev, sen ben de olum ben. Benim dilimi yumabilmeyecek. Bir ildi ben bağlarımsız küçelerdeyim. İlham Ali sana zulüm vereceğim ben. Ben seni söylemem ne arvadılı ne kızılı. İlham Ali senin maskolu zıracağım. Ben sizden kardeş. Aydın Dimaksu. Çok sağ ol. Teşekkür ederim. Gobliyeli Belediye'mde videolarımızda ben sana... Aydındı, aydındı. Maksud Mahmudov'un değerli vətənlər, değerli Azərbaycan xalqı, video səs yazısını, əslində bu videodur. Sadəcə olaraq səs yazısı kimi mən sizlərə təqdim elədim. Hər baxımından belə məsləhət görürəm. Və onu da deyim ki, mübarizənin... Rejimlə mübarizə aparmaq təbii ki, belə deyim də, hər kəsə bu şərəfli yol hər kəsə nəsib olmur. Çünki bu yolda əyrilər də var, düzlər də var, doğrular da var, yalanlar da var bu yolda, ittihamlar da var bu yolda, terror da var bu yolda, suiqəslər də var bu yolda, təhdidlər, söyüşlər, təhqirlər və s. Və hər bir insan bu şərəfli yoldakı bu maniyələrə, bu çalakötür yollara dözə bilmir, dəyərli vətənlər. Ona görə bəzən bizləri vətən xaini, bəzən bizləri dövlətə xəyanət etmiş, vətənə xəyanət etmiş 55 min cür sözlərlə ittiham edib təhqir və təhdid və tənqid edirlər.
Doğrudur, tənqidə hər zaman açıqam mən Süleyman Süleymanlı. Amma təhdid və təhqir olarsa, təbii ki, o təhqirin müəyyən bir etapında cavabı verilib, verilir və veriləcək də. Amma sivil mübarizə aparmaq, sətiraltı, şuuraltı mübarizə aparmaq, tənqidi mübarizə aparmaq, korrupsiyanı ortaya qoymaq faktlarla, bu formada cinayət işlərini, məsəl üçün Maksudun məndə çox videosu var, bunları ortaya qoymaq, rejimin məhz rejim olmasını, rejimin məhz diktatura, sülalı hakimiyyətinin olmasını ortaya qoyub sübut eləmək Azərbaycanın 20% Qarabağının düşmən işğalında olmasını və bu düşmənin ermənilərin əlinin altına keçməsini məhz Heydər Əliyevin bu işdə əlinin olmasını sənətlərlə sübut etməyin özü ən böyük mübarizə hesab olunur mənim üçün. Ona görə dəyərlən vətənlər, dəyərli Azərbaycan xalqı, artıq sərt tənqidi, radikal çıxışlar və sırf Əliyev və Paşayevə yönəlmiş böyük bir belə deyim, mübarizənin ikinci hissəsinə mən keçid alıram. Öncədən anonsunu da edirəm. Mənim bu mübarizəmdə, baxın diqqətlə qulaq asın, mənim bu mübarizəmdə, ikinci hissəki mübarizədə çalışacağım və bacardığım qədər söyüş olmayacaq. Bacardığım qədər, məsəl üçün, başqa sözlər olmayacaq, amma adekvat cavab hər zaman olacaq. Təhqir edəcəksiniz, plus 18 açılacaq. Söyüş döyəcəksiniz, yəni kimdirsə onlara qarşı plus 18, lap elə bir 58 də açılacaq. O öz yerində. Amma ən böyük işim radikal çıxışlar, Azərbaycan əhalisini və Azərbaycan xalqını meydanlara çağırmaq və nəticə itibarilə ölkədə yeni demokratik Azərbaycan Respublikasının qurulmağında bir balaca da olsa əməyimin olması yolunda ikinci hissəyə keçid alıram. Və bu yolda bütün izləyicilərimdən, məni dəstəkləyənlərdən və təbii ki, mənim şəxsən Süleyman Süleymanlının tərəfdarlarından artıq dərəcədə xahiş və tələbim odur ki, bu yolda aktiv olaq, ikinci hissədə aktiv olaq, daha da aktiv olaq, daha da emosional olaq, lazım gələrsə, bizdə lazım hər saniyə gəlir, İlham Əliyev də kimi deyil, lazım gələrsə, daha radikal olaq. Bu elanı da, bu anonsu da verirəm. Artıq özünüz mənim leksikonumda bəzi şeylərin, sözlərin dəyişdiyini hiss edəcəksiniz. Amma 2018-ci ildəki 2 il bundan qabaq, 2 ildən də biraz çox, daha da radikal, o gündən də daha da radikal bir Süleyman Süleymanlı artıq qarşınızda olacaq. İşim, hədəfim məhz Əliyevlərin elədiyi şərəfsizliklər, elədiyi vicdansızlıqlar və bu vicdansızlıqların arxasında əlləri qana batmış Əliyevlərin dayandığını sizlərə sübut edəcəm. Təşkilatlanırıq, böyüyürük, böyük bir xalq hərəkatı kimi və böyük bir gələcək milli hakimiyyətin qurulmasında hamımızın əməyi olmalıdır, dəyərli vətənlər. Bunun üçün PAS TV sizin kanalınızdır. Şikayətləri göndərin, mən nə lazımdır səsləndirəcəm və təxminən 2-3 həftə sonra da böyük bir şad xəbəri sizlərə çatdıracağım. Kanala abunə olun, bəyənin və paylaşın, cənablar. Sağ olun.